Salam əziz izləyicilər. Bu gün sizə 3-cü sinif riyaziyyat qiymətləndirmə kitablarından səhifə 43-ün izahını verəcəm. Bölmə 2, test 23. Min dairəsində çıxma. Azalanın təkliklər və onluqlar mərtəbəsi vahidlərinin 0 olduğu hal. Tapşırıq nömrə 1. 800 - 592 fərqini tapın. Baxaq. 800-dən 592-ni çıxaq. 0-dan 2 çıxmaq olmaz. Onluqlara baxırıq. Onluqların vahidi də 0 olduğu üçün 100lüklərdən bir yüzlük ayırırıq, onluqlara əlavə edirik və burada 1 yüzlük olur. Bu yüzlükdən də bir onluq götürürük, yerində qalır 9 onluq. Yəni bura 9 olacaq. 10.2-8. 9-dan 9, 9 0. 7-dən 5 2. 208. B bəndə olacaq düzgün cavab. Tapşırıq nömrə 2. İki ədədin fərqi 123-dür. Azalanı 300 vahid, çıxılanı isə 183 vahid artırsaq, fərq nəçə olur? Dedi ki, azalanı artıranda cavab artır. Çıxılanı artıranda cavab azalır. O zaman biz bu artırdığımız iki ədədin fərqini tapıb cavabın üzərinə əlavə edəcəyik. Yəni 300-lə 300 artırmışdıq azalanı və 183-də çıxılanı artırmışdıq. Bunların fərqini tapaq. 1037. Burda qaldı 9. 9-dan 8, 1. 2-dən də 1, 1. 117 aldıq. Aldığımız bu cavabı 123-ün üzərinə əlavə edəcəyik. Çünki azalana əlavə etdiyimiz ədəd daha böyükdür. Cavab artmalıdır. 117. Toplayaq. 7 ilə 3, 10, 0 yazırıq bir yadda. 2 ilə 1, 3, bir də yadda 4. 1-lə də 1, 2, 240. Düzgün cavab olacaq A bəndi. 240 tapşırıq nömrə 3. 800-dən rəqəmləri cəmi 7 olan ən kiçik üç rəqəmli tək ədədi çıxsaq, cavab nəçi olar? Baxaq. 800-dən çıxmalıyıq. Rəqəmləri cəmi 7 olan ən kiçik üç rəqəmli tək ədəddirsə, biz ən kiçikdirsə qabağına 1 yazırıq. Və sonluğa tək ədəd yazmalıyıq və çalışmalıyıq ki, ədədləri toplayanda rəqəmlərin cəmi 7 olsun. O zaman biz bura 5-i yazırıq tekliyi 6 yaza bilmərik çünki cüt ədəd alınar. 5 yazdıq ancaq 5-in üzərinə bir gələndə 6 eləyir. Bizə isə 7. Deyir 7 olsun rəqəmlərin cəmi. O zaman biz nə edəcəyik? Onluğa da 1 əlavə edəcəyik. Deməli deyilən ədəd, axtarılan ədəd 115-dir. İndi isə çıxma əməlini yerinə yetirək. 0-dan 5 çıxmaq olmur, gedirik qonşulara. 10-dan 5, 5. Burda qaldı 9. 9-dan 1, 8. 7-dən 1, 6. 685 düzgün cavabımız olacaq B bəndi. Tapşırıq nömrə 4. Bağban bağdakı 200 ağacın 65-ini 1-ci gün, 52-sini 2-ci gün, qalanını isə 3-cü gün suvardı. Bağban 3-cü gün neçə ağac suvardı? Biz baxırıq ki, bağda 200 ağac var. Bu ağacların sayından gedib sulananlar ona görə çıxmamalı olacaq. Nə qədər suluyublar? 1-ci gün 65 suluyublar. İkinci gün isə 52-sini sulublar. Bu solananları, solanan ağacları. Biz mötərzənin içində cəmləyək və cəm ağaclardan çıxaq. Bərabərdir. 200-dən çıxacağıq neçəni? 117-ni. 117 eləyir 5 ilə 27, 6 ilə də 511, 117. 10-dan 7, 3, 9-dan 1, 8. 1-dən də 1, heçin. 83. Düzgün cavab olacaq C bəndi 83. Tapşırıq nömrə 1. 800 - 426 = boşluq üstə gələk 126. Biz əvvəlcə bu 800-dən 426-nı çıxaq. 0-dan 6 çıxmaq olmaz. Gedirik onluqlara, yoxdur heç nə, gedirik yüzlüklər. 1 yüzlük ayırırıq, veririk onluqlara, daha sonra da birini götürəndə yerində qalır 9. 10-dan 6 4. 9-dan 2 getdi. 8-in biri getdi, qaldı 7. 7-dən də 4-ü, 3, 374. Deməli, 800-dən 426-nın əvəzinə biz yazacağıq 374 və misalımızı həll etməkdə davam edəcəyik. Belə bir toplama misalı alındı. Toplanan, toplanan, cəm. Məçhul toplananı tapmaq üçün cəmdən məlum olan çıxırıq. Cəm 374-dür. Məlum toplanan isə 126-dır. Çıxıq 10-dan 68, 6-dan 24, 3-dən 12. 248 düzgün cavab olacaq. A bəndi 248. Tapşırıq nömrə 6. A = 126 + 474 və B = 300 - 192 olarsa, A - B fərqini tapın. Əvvəl A-nı tapaq. 126 + 474. Toplayıq. 6 ilə 4 on 0 yazırıq bir yadda 7 ilə 2 9 bir də yadda 10 0 yazırıq bir yadda 4 ilə 1 5 bir də yadda 6 A 600-dü deməli A-nın qiyməti 600-ə bərabərdir. İndi isə B-ni tapaq. 300 C 192 10-dan 2 8. 9-dan 9 0. 2-dən 1 1 108. B-nin də qiyməti 108 oldu bizim a ilə b-nin qiymətinin fərqini soruşur. Yəni 600-lə 108-in fərqini. Biz də nə edəcəyik? 600-dən 108-i çıxacağıq. 0-dan 8 çıxmaq olmur. 10-dan 8 2. 9-dan 0 9. 5-dən 1 4. 492. C bəndə olacaq düzgün cavab. 492. Kapşırıq nömrə 7. 700-dən yüzlük rəqəmi 3 olan ən böyük rəqəmli cüt ədəd çıxsaq, fərqi nəticə alınar? 700-dən çıxacağıq. Yüzlük rəqəmi 3dirsə, yüzlüklərə 3 yazırıq və ən böyük üç rəqəmli cüt ədəd də 98 olacaq bu hissəsi. - 1082, 9-9=0, 6-3=3, 302. Düzgün cavab B bəndidir. 302. Tapşırıq nömrə 8. Cəndə olan 200 litr su hər birində 8 litr olmaqla 15 vədriyə qalanı isə 10 litrlik vədrelərə boşaldıldı. Neçə 10 litrlik vədriyə lazım oldu? Əvvəlcə hər birində 8 litr olmaqla 15 vədriyə boşaldılan suyu tapaq. Deməli 8 litrlik 15 vədriyə. 15-i vuracağıq 8-ə. 8 dəfə 5-im 40 yazırıq, 4 yadda. 8 dəfə 1-im 8, düzdə yadda 120 olacaq. Deməli 120 litr işləndi. Baxaq görə yerdə nə qədər qalır? 200 litrdən də 120-ni çıxaq. 0dən 0, 0.28, 1-dən də ver heçnə. 80 litr. Nə qədər su qaldı çəndə? 80 litr. Həmin 80 litri də 10 litrlik vederələrə boşaltdılar. Neçə 10 litrlik vederə lazım oldu? Onun üçün biz 80-i bölürük 10-a. Bərabər oza 8. Deməli 8 dənə 10 litrlik vidra lazım oldu. Düzgün cavab olacaq 8 dənə. Tapşırıq nömrə 9. 800 - 398 = A. 800 - 525 = B olarsa, A - B fərqini tapın. Əvvəlcə A-nı tapaq. Yəni 800-dən - 398. 1082. 990 7-dən 34 402. İndi isə B-ni tapaq. 800-dən 525 çıxa. Ondan 55. 9-dan 27, 7-dən 52. 275. Bu da B-nin qiymətidir. Bizdən A-x-sın B. Yəni A-nə B-nin fərqini soruşur. O zaman biz 302 ilə 275-in fərqini tapaq. Kedən bir çıxmaq olmur. Onluqlara baxırıq. Onluqlarda vahidlərin sayı sıfırdır. Ona görə yüzlüklərdən bir yüzlük ayırırıq. Veririk onluqlara. Daha sonra həm bu yüzlükdən də bir onluq götürürük, yerində qalır 9. Yəni 9 onluq. 12-dən 5 7. Burda qaldı 9. 9-la 7 2. 3-dən də 2 1. 127. Düzgün cavab olacaq 127. 10-cu tapşırığa baxaq. Tapşırıq nömrə 10. Bizə bir-bir Riyazi ifadə verilir. A00 - 28B 4C5. Və biz A-nın, B-nin və C-nin qiymətini tapmalıyıq, sonra cəmləməliyik. 10-dan B çıxanda 5 qalıb, yəni 0-dan çıxmaq olmaz, 1 onluq ayırırıq. Çıxırıq və 5 qalır. Deməli B 5 imiş. Çünki ondan 5 çıxsaq 5 qalır. B-nin yerinə 5 yazırıq. 9-dan 8 1. Deməli C 1-dir. C-nin yerinə 1 yazaq. İndi isə yüzlüklərə baxaq. Yüzlüklərdən 1 yüzlük ayırdıq. Yerində neçə qaldısa ondan 2 çıxanda 4 qalır. 4-ün üzərinə 2 gəlsək bunu taparıq. 4+2=6. 1-i də ayırmışdıq, onu da üzərinə gəlirik 7. Deməli A7-dir. İndi isə bu ədədləri toplayaq. 7-nin üzərinə 5, 12, üzərinə də 1 gəlsək 13. Deməli 10-cu misalımızın cavabı 13 edəcək. Bununla da bugünkü izahımız bitdi. Sağ olun. Gələn izahlarda görüşənədək.